Salam, hər vaxtınız xeyir olsun. Yeni bir vlogumda xoş gördük qızlar. Gördüyünüz kimi 3 aylıq balkonun halı, yəni 3 ay burada olmamışam. Bütün bu şpaklovkalar hamısı tökülüb. İndi buraları yığışdıracağım. Əvvəlcə neyinəyəcəm? Bütün skafandırımı taxacağım və başlayacağım bütün bu patoloku qaşıyacağım. Hamısı tökülsün, sonra başlayacağım. Qaşıyacağım, yenə də süpürüb polis eləyəcəm. Amma sizə çəkməyəcəm, çünki inanın mənə, inanmıram ki, siz bu mənzərəni xoşlayarsınız. Ona görə də videonu çəkməyəcəm. Balkonun hazır vəziyyətini sizə çəkib paylaşacağım. İstəyirəm tez buranı eləyim, qutarım ki, amma bəzi şeylər gedəcək də. Bəzi şeyləri istəyirəm aparam. Bax, bunu yoldaşıma deyəcəm, bağa aparaq. Yavaş yavaş bunu da indi çıxardacağım, koyacağım koridora. Loktan gör nə qədər şey töküldü. Hamısını bir-bir qaşıdım. Hələ tam qaşımamışam, tam çıxmırlar. Əlim də çatmır ki, belə əlimlə, şotka ilə qəşəncənə eləyim. Elə bir tərs stula qoydum, stulun üstünə çıxdım. Bütün üst başım, bütün axış baklıf qaydı. İndi buraları, buranı sildim. Geri gedim uşaqları sildim deyəmə. Nə deyirlər ona, qaşıdım. İndi əynimi giyinim, gedim kızımın dalınca məktəbə. Ondan sonra gəlim, buraları davam edeyim. Buraları tertemiz edeyim ki, paltoları sərə bilim. Bu stoldaki bu tərəfə qoyacağım. Gülləri də ki, bilmirəm, hamısını, bütün gülləri gətirməyəcəm. 2-3 dənə gül gətirib qoyacağım. Və salam, çox elə də şey gətirməyəcəm. Balkon onsuz da balacadır. Üstəlik də ki, bura beton, bidonlar alınır. Yəni su içmək üçün su alırıq, qoyuruq bura, vaxşı bastırıq olur, tərpəmək mümkün olmur. Mənim də səsim də ki, dünəndən bax belənişinə oynayır. Gah səsim batır, gah da ki çıxır. Buraları hər yer təmizləyim. Biraz təmizliyə çıxım, əsas balkondur. Qalan işləri biraz hasantdır. Əsas bir dənə balkonu eləsəm, kirli şeydən çıxsam, çox rahat olacağım. Hə, qızlar, buranı yığışdırdım. Tərtəmiz, bayaqkindən əsər alamət qalmadı, patoloku da hamısını qaşıdım, görərdiniz məni, oraları çox təmizləyə bilmədim. Yəni mənim hündürlüyə qorxum var, yəni mən stolun üstünə çıxıb burada məsələn oraları silə bilmərəm də, ancaq şvabra ilə belə nə bacardımsa onu sildim. Bir dəfə stolun üstünə çıxmışdım, burada az qala gedim aşağıya. Ümumiyyətçi hündürlükdən mən qorxuram. Ona görə də çox yuxarıları əlim çatmadı. Oraları eləyə bilmədim. Şvabra ilə nə təmizlədimsə elədim. Bax belə, qaldı pəncərələr. İndi birazdan paltarları sərim. Görsünüz bu pəncərənin rəngini, görsünüz pəncərənin. İnşallah sabahları bu pəncərəni silim, pərdəsini dəyişim. Sonra da başlayayım evin içini. Artıq axşamdır qızlar, uşaqlar yeməklərini yedilər, kələm dolması var idi, onu yedilər. İndi bilirəm, buranı yığışdırım, paltarları sərmək lazımdır. İnanırsınız, balkonu təmizləyəndən bəlkə də ən azı bir 5 dəfə getmişəm. Açıram, baxıram, təmizləyə baxıram, mən çox xoşuma gəlir, ləzzət edir. Çox xoşum gəlir. Maşında qoşmuşam, qızlar, qabları yumalıyam, bir də bunu, şpilkaları yudum, bilməm, bu nə ləkəsidir, getmir, nə qədər sürtün, getmədi. Sabahları görüm, çıxanda gedim bir dənə şpilka qabı alım, çox oynamaq istəmirəm, bütün sınıq-sınıqdır. Gedim bunları, bunu qoyum balkona, gəlin bunu qoyaq balkona. Bax, görək, təmizliyə baxın, tər təmiz,
adamın ürəyi xoş olur. Hə, ışığı da yandırdım. Çox ləzzət eləyir. İndi birazdan paltarları sərəcəm. Əslində yemək bişirməliydim bugünləri güya. Yemək bişirmədim. Baxın. Bu məni bezdirdi. Bax, indi də oca 5Y yazır. O niyə elə yazır, mən bilmirəm. Yoldaşıma demişəm, bir dənə vaxtı, boş vaxtı olan kimi usta çağırmaq lazımdır. TikTok'da qabama çıxmışdı paltar yuyan maşının ustası. Yəni, burada Əhmədli də hansı tərəfdəsə qalır. Yoldaşıma demişəm, onu çağıraq. Çünki onları görürəm. Gəlirlər. Mən ondan soruşmuşdum. Demişdi ki, bu barabanı, alt hissəsi yoxdur. Alt hissəni təmizləmək lazımdır. İnansız, ora məndə hər yer tərtəmizdir. Buradır. Görsünüz, maşındır. İçidir. Hər yer təmizdir. Amma mənə elə gəlir ki, bunun İçərisi ki, hansı ki biz görmürük, ora yəni vəziyyəti pisdir ki, bax belənişinə kod gəlir. Ya 5D, ya da ki 5Y yazdım. Görsünüz. Hə, indi mən qablarımı yum. Bilməm, sizinlə yum, yoxsa özüm yum. Bugünlər güya ki, yemək bişirəcəkdim. Da, tənbəli elədim, yemək bişirmədim. Sabahları sərsər duran kimi mərcimək su eləyəcəm. Mərcimə süpə eləyərəm, sonraki pəncərəni siləcəm. Bilmirəm, amma burada mən pastayla sabun saxlayıram. Sabun olmayanda yoldaşım gəlir, deyir ki, bəs burada niyə sabun qoymamışsan? İndi məndə şey yoxdur, duru sabunlardan almamışam. Ona görə bu sabundan qoymuşam. Bilmirəm, onu hər dəfə götür, çıxar, mən bezirəm. Ona görə onu saxlayıram orada. Bir də qızlar sabahları, bugünləri yox, ya sabah ya bir gün bu mebelin vinilini bir tərəfini dəyişəcəm. Çünki cızılıb, yəni qopub bəzi yerləri, ona görə onu götürəcəm, siz deyin, onu götürəcəm, dəyişdirəcəm yenisinə. İnşallah istəyirəm. Qızlar, məcbur oldum, söndürdüm, indi az qalmışdı, bəlkəm deyirəm, palaskaniya qoyum. Bu knopkası da bərkiyib nəsə, acımdaydı. Nə bilim, ağları salmışam maşını, görək. Başdı, qoşuldu, qoy. Bu ilə yaxşıdır ki, mən bunu vaxtından kimi adı almışdım. Çox yaxşı şeydir. Bax, baxın, ağları görsünüz. Mən göyə ki, buraları süpürmüşəm, təmizləmişəm. Nə olsun, nə fayda? Şuradakı qızlar deyirlər ki, təmiz evi saxlamaq çətindir. Əslində, remontsuz evi çətin saxlamaq, təmiz saxlamaq çox çətindir. Yəni, buradan süpürürsən, ya da buradan pilisosluyursan, 2 dəqiqə, maksimum yarım saada görürsən ki, yerə nəsə töküldü. Divardan tökülür, yəni ki, başqa yerdən tökülmür, divarlardan tökülür. Soyuducudan əti də çıxardım, sabahları menüda məndə bozatma olacaq.
Bir de inşallah mənci süp eləmək istəyirəm. Bunu da çıxartmışam, qoymuşam belə. Gedeyim indi qonaq otağında biraz yığışdırım, sonra da ki sizinlə sağollaşım. Uşaqlar getdilər yatmağa. Mən də dedim biraz buraları yığışdırım. Bu kimindir? Bu oğlumundur. Bunları hamısını yığışdırım, buraları səliqəyə salım. Bütün günü bax bunu axtarmışam. Buraları səliqəyə salım. Mən də gedim. Ha belə. Demək, keçən səfər biz bağda olanda qaynanam zəng elədi ki, dedi ki, sənə bir sual verəcəm. Əgər onu tapsan, sənə verəcəm. Tapmasan, yox. Hə, dedi ki, bəs sən bir şey almışam, amma təkcə sən deyil, ailə üçündür. Mən bir dənə oturdum, fikirləşdim, heç 5 dəqiqə çəkmədi ki, dedim ki, bəs təzyiq ölçən. Dedi, maladəs sənə, tapdın. Hə, çox sağ olsun, mən çoxdan da istəyirdim təzyiq ölçən aparatı. Sağ olsun, hədiyə elədi. Ümumiyyətcə, qaynanam ümumiyyətcə, belə şeylərdə çox diqqətçildir də, hər şeydə nə lazımdır alacaq, verəcək, yəni Allah razı olsun ona. Belə bir qəşəng bir təzyiq ölçəndir, Almaniyanındır. Artıq bir dəfə təzyiqimi ölçmüşəm, yaxşı da ölçür. Bir dəqiqə bağlayayım mən bunu. Hə, bunun qiymətini də sizə deyim, necə alıb? 28 manata. 28 manata alıb. Çox qəşəngdir. Çox sağ olsun. Həmişə deyirdi ki, bəs alqinən alqı. Mən də tam yaxşı bilmirəm hansını almaq lazımdır. Həmişə mənə deyirdi ki, bəs qabağıma çıxanda alacağam sənin üçün. Çox sağ olsun. Bir aldı mənə. Bu ümumiyyətcə təzyiq ölçən hər bir evdə olmalıdır. Hamıya lazımdır. Allah heç kəsə xəstəlik verməsin. Amma hamıya da lazımlı bir şeydir. Bax belə. Buraları yığışdırım. Bu, bilməm nədir, bunlara nə deyirlər, katriçdə nədir. Bunları da qoyaq bu yana. Bunları uzağa qoymaq olmaz. Çünki lazımlı bir şeydir. Oğluma lazımdır, yoldaşıma lazımdır. Onlar işlədirlər bunları. Belə. İynə sap burada nə gəzir, bilmirəm, yəqin nəzrində. Hə, bir də mamam mənə nə verib, onu da sizə göstərib. Əslində, mənə verməyib. Mənə verib, mən də onsuz da çox elə də onu istifadə eləmirəm. Vermişəm, qızım istifadə eləyir. Sabahlar gəlir, meybillərin üstündə silmək lazımdır. Gərək kuxlanın pəncərəsini silim sonra. Hə, belə bir şey verib, qızım səhər-səhər duranda həmişə saçını düzləşdirir. Bunu mama, yəni, deyəsən, internet maqazindən deyəsən, zakaz eləmişdi. Yaxşıdır, yəni, bəyənmişəm. Yəni, əslində, özünə almışdı, mamanın saçı qısadır, gördü, saçını yaxşı ütüləmir də, qəşəyini düzləşdirmir, ona görə verdi mənə. Hə, verdi mənə. Çox ton alıb, mama bunu. Sadəcə olaraq deyim də qiymətini sizə, bunu da qiymətini sizə deyim. 49 manata almışdı. Qəbzdir, qaynadır, faktorasıdır. Bu nədir? Hə, Miss Hair. Alotshop.com-dan. Bilmem, deyəsən İnstagram səhifəsindən. Çox qəşəngdir. Yəni, bunu qoşursam, sən açın. Telefon ki, əlimdə saxlamışam. Demək belə. Göstərdim sizə. Hə. Ha, belə. Takırsan tokam. Sonra bunu basırsan. Düzdür də. Hə. İşığı yanır. Nə qədər sən lazımdır, o qədər dərəcəsini artırırsan.
Görsünüz, yavaş-yavaş artır. Sən lazım olan dərəcəyə qədər. Burada kağızda üzərində yazılıb sənə nə qədər lazımdır. Ona uyğun dərəcəni seçirsən. Çox qəşəngdir. Bunu da yenə basırsan, söndürürsən, qoyursan karobkasına. Amma bilmirəm, bunun mama nə vaxt almışdı. Bəlkə il yazılıb. İlinə baxım. Mama hələ mənə fakirin pul siləndə verib. Mama onu da işlətmirdi. Verib mənə. O da qalıb bağda. Hə, 20-ci il. Yox. Desən 20-ci ildir. Desən 2 il bundan qabaq. Deyirəm də, bizdə mama da, mən də ümumiyyətcə əşyalarımızı təmiz, səliqəli saxlayırıq. Yəni, çox gedir. Bu sabahları, qoyun belə sabahları. Onsuz da qızım duracaq, saçlarını uxlatıb eləyəcək. Üzrə səhər-səhər duranda qonaq otağında saçını düzləşdirir ki, koridorda demək eləyə bilmir. Tok yoxdur, yəni rahat eləyə bilmir. Ona görə burada eləyir. Bax belə, buralarda yığışdırım. Düzəldim. Belə. Gəlin, üzümü tutum fillərə, bax belənin içində, sizinlə sağollaşım. Hər birinizi öpürəm qızlar, bağrıma basıram. Çox sağ olun ki, yenə bilirsiniz ki, mən heç vaxt bunu demək onu bezməyəcəm. Çox sağ olun hər birinizə, abunə olursunuz. Bir dənə like-larınızı da hər biriniz izləyən adam like qoysa, çox-çox sevinərəm. Hər birinizi öpürəm. Əgər videomu bəyəndinizsə, like eləməyi, abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Sabah görüşmək ümidi ilə. Hələlik.